Bakının Xətai rayonu Süleyman Əhmədov küçəsində yanğın başlayıb. Yanğın nəticəsində ətrafı qara tüstü bürüyüb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, məlumatla əlaqədar Nazirliyin müvafiq xilasetmə qüvvələri çağırış üzrə cəlb olunublar. Qeyd olunub ki, hazırda yanğın söndürmə işləri həyata keçirilir. Daxili İşlər Nazirliyindən bildirilib ki, yanğın səbəbindən 8 noyabr prospektindən qeyd olunan küçə istiqamətində nəqliyyat vasitələrinin hərəkətinə məhdudiyyət tətbiq edilib. Yanğınla əlaqədar polis əməkdaşları hadisə yerinə cəlb edilib. Polis əməkdaşları ərazini mühafizə edərək təhlükəsizlik tədbirləri görür deyə Daxili İşlər Nazirliyindən bildirilib.